Tamaşaçılarımızın biri soruşur ki, indi kəndlərdə, hətta ən ucqar yaşayış məntəqələrində də xərçəngə yolxanların sayı artıb. Sizcə bu nədəndir, nədən qaynaqlanır? Əsl səbəbini əlbəttə ki, xüsusi tədqiqatdan sonra demək olar. Amma mən öz fərziyyəmi deyə bilərəm. Məsələ ondadır ki, Azərbaycan kimi balaca ölkələrdə şəhərlə kənd çox da fərqlənmir. Ələxüsusda görsək ki, urbanizasiya bizdə çox güclü gedir və Azərbaycanın 90% artıq bir tək Bakı şəhərinə yerləşir. Və rayonlarda demək olar ki, adamlar yoxdur. Onlar burada yaşayıb, burada işləyirlər, amma adı gedir ki, güya rayon adamıdır. Sonra da gedir rayon adamı kimi xəstəliyi çıxandır, demək deyil ki, o rayonda yaşayıbdır. Amma daima rayonlarda yaşayan və rayondan heç yerə çıxmayan insanları yoxlasaq görək ki, onlar nə dərəcədə xəstələnir? Bu başqa sual. İkinci məsələ. Bəli, marketlərdə hamısı zəhərdir, imperialistlərin zibilləridir. Amma baxın, onlar nə qarırlar? Onlar axı sizin düyü, kartof və digər məhsullarınız hansını ki becərirsiniz, onları da xüsusi toxumlarını genetik modifikasiya edib sizə satırlar. Siz onu nətər nəzarət eləyəcəksiniz? Onu heç cür nəzarət eləyə bilmirsiniz. İmperialistlərə sizi məhv eləmək lazımdır. Onlar sizə imkan verməzlər ki, salamat qalasınız. Onlar bu və digər şəkildə sizin bütün yollarınızı tapıb məhv eləyəcəkdir. Ona görə də ən yaxşı yol burada oruçluqdur, ac qalmaqdır, Polbreqi oxumaqdır, yoga ilə məşğul olmaqdır, laya yoganı öyrənməkdir və digər texnologiyaları öyrənmək hansı ki, biz öyrənmişik, biz bilirik. Heç olmasa çərəzlərə istifadə edin çoxlu. Çərəzlərə hələ çox şey eləyə bilmirlər. Amma toyuqdur, ət məhsullarıdır, balıqları da hətta belə zəhərləyiblər, dünya okeanını zəhərləyiblər. Xüsusi inəkləri məhv edirlər ki, Avropada böcəkləri artıq 24-cü ildən cəmaatı yedizdirirlər. Hamısını kim eləyir? Həmən beynəlxalq imperialistlər. Cəmaat da susur. Susunca da məhv olacaqdır. Ona görə də kənd əhalisi olsun, ya şəhər əhalisi artıq o qədər dönəmi olmayacaqdır. Çünki insanları xüsusi 15 dəqiqəlik şəhərlərə bağlayıb orada məhv eləyəcəklər. Nətər ki, 2 ildə Qəzzanı məhv eləyirlər, milyonlarla insanlar orada ölür, dünya susur. Çünki həmən o siyonistlərin əlindən aparılan o genosidə heç kəs cavab vermir. O qırğına heç kəs cavab vermir. Güya bəşəriyyəti qırılsa, sizi qırsalar, güya kim ona qəhmər çıxacaqdır sizə? Heç kəs. Zəhmətkeşlərin xilası yalnız öz əllərindədir, öz sinfi şüurlarındadır. Öz sinfi şüuru inkişaf eləməsə, sizi bütün beynəlxalq imperialistlər yaxın gələcəkdə məhv eləyəcəklər. Xərçəng də onlardan, o üsullardan birindən biridir. Biz indi bu mütəxəssisik bu sahədə, bunu bilirik deyə bildiyimizi deyirik. Amma bilmədiyimiz o qədər də amillər var ki, kim sizə imkanı verəcək ki, o tədqiqatlar aparasınız, bu araşdırmalar aparasınız. Siz onun heç kəs imkan verməyəcək. Ona görə də ayıq, sayıq və diqqətli olun.